valideynlərlə iş forması. Ailələrlə əməkdaşlığın əhəmiyyəti və ünsiyyət strategiyaları uşaq məktəbi hazırlıq qrupuna gələnə qədər ailədə müəyyən bilik, bacarıq və vərdişlərə yiyələnir. Ailənin uşağın ilk müəllimi kimi qəbul edilməsi, gələcəkdə təlim-tərbiyə prosesinin məzmunlu qurulması, əlverişli münasibətlərin yaranması üçün vacib amildir. Valideyn və müəllimlərin ümumi səyləri uşaq haqqında məlumatların əldə olunmasına, uşağın davranışı, rəftarı, münasibətləri ilə bağlı fikir və mülahizələrin bölüşdürülməsinə, ən əsası uşağın böyüməsi və inkişafı üçün daha əlverişli şəraitin yaradılmasına yönəldilir. Valideynlər uşaqlarla keçirilən bütün kütləvi tədbirlərdə, təlimdə, problemlərin həllində iştirak etməyə cəlb edilirlər. Valideynlər müəllimlərlə birlikdə uşağın inkişafının stimullaşdırılmasında fəal iştirak edir, səy göstərirlər. Bunun üçün ilk növbədə qruplarda mənimsənilən bilik və bacarıqlar ailədə möhkəmləndirilir. Belə bir qarşılıqlı əməkdaşlıq uşağın əqli fəaliyyətinin zənginləşməsinə, özünə inamın yaranmasına, nəticə etibarilə məktəb həyatına daha rahat uyğunlaşma dövrünü keçməyə təsir göstərir. Valideynlər uşaqların təlim fəaliyyətində iştirak etdikləri təqdirdə onların təlim nailiyyətləri yüksəlir. Belə bir əməkdaşlıq şəraitində valideynlər aşağıdakı məsələlərlə tanış olmalıdırlar. 1. Uşaqların yaş xüsusiyyətləri. 2. Təlim-tərbiyə işinin əhəmiyyəti. 3. Uşaqların fəaliyyətlərini stimullaşdıran öyrədici mühitin vacibliyi. 4. Fiziki, emosional müdafiənin təmin edilməsi, mühitin təhlükəsizliyinin zəruriliyi. 5. Uşaqların fəallığı. Valideynlər öz uşaqlarının əqli qabiliyyətləri haqqında müəllimdən məlumat alır, təlim nailiyyətlərinə verilən qiymət əsasında uşağın irəliləyişini sürətləndirmək məqsədi ilə müəllimlərlə əməkdaşlıq edirlər. Pedagoji şura iclaslarında iştirak, valideyn şurasına üzvülük, məktəb həyatı haqqında söhbətlər və birgə mütaliə kimi pedagoji tədbirlər uşağın təhsilində valideynlərin fəal iştirakını təmin edən çoxsaylı yollardandır. Ailə ilə birgə fəaliyyətdə aşağıdakıların nəzərə alınması tövsiyə olunur. 1. Müəllim və valideynlərin uşaqların təlim tərbiyəsində tərəfdaş olması. 2. Müəllim və valideynlərin uşaqların məktəbə hazırlıq təhsilinin məqsəd və vəzifələrini bilməsi. 3. Müəllim və valideynlər tərəfindən uşağa kömək, hörmət və inamın göstərilməsi. 4. Məktəb və ailənin qarşılıqlı fəaliyyətinin, onun aralıq və son nəticələrinin daim təhlil edilməsi. 5. Valideynlər üçün vaxtaşırı maarifləndirici seminarların təşkili.